Soy Production'ın təqdimatında. Ne var orada? Dostum bozbaş ver burada. Dedi. Azık mı arası? Ada yok ne azık. Parta parta. Azerbaycan'dan kırağa düş aşağı özü boyunu. Kitara. Kitara. Tamamıyla doğruluk. Fantan! Ben. Ben! Ben! Geçtir dala! Geçen tergin bu saat. Teşekkürler, teşekkürler. Her vaxtınız xeyir olsun, değerli dostlar, değerli tamaşaçılarımız. Her birinizi bir daha salamlayıram. Keçen hafta salamlamıştık. Bir hafta sonra yine salamlayırıq. Bilirəm ki, bu verilişi izləyirsiniz, bu verilişə baxırsınız. Çünki sevdiğiniz insanlar qonağımız olur, eyni zamanda da maraqlı insanlar. Həm də yarışma hər zaman insan üçün maraqlıdır. Çünki oynamasaq da özümüzü orada görürük. Bizə elə gəlir ki, biz oynayırıq. Belə məqamlar yaşamağı insan sevir. Bəli, bugün də iki komanda qarşı-qarşıyadır. Və məncə bu iki komanda sona qədər yarışmağa hazır olan komandadılar. Çünki mən bura gəldiyimdə onların burada məşq etdiklərini gördüm. Bəli, onlar məşq edirdilər. Bilmədim, bu yarışmayla bağlı bir məşq idi, yoxsa ümumiyyətlə teatrla bağlı bir məşq idi. Əslində odur ki, dayanmırlar. Çalışırlar, işləyirlər, bir yerdə durmuyorlar. Məndən soldakı komandada oyunumuzun veteranları da var. Yəni artıq bu oyunun A'dan Z'yə qədər bütün oyunlarında iştirak ediblər. Və indi isə komandanın adı nə olacaq? Olsun. Enel olsun. Akşam komandası. Akşam komandası. Bəh. Siz de yok, gündüz komandası. Gündüz komandası. Böyle akşam komandasında 3 iştirakçımız var. Tabii ki Gültaç ve Seyri biz tanıyırız. Değerli dostlarımızdır, değerli insanlardır, sənət adamlardır, həqiqətən də yaradıcı insanlardır. Her gün bir daha salamlayacağım, hoş gelmişsiniz. Ve onlar öz komandasında Tural Xəlbəyli görmək istədilər və Tural teatrda işləyir. Amma çox istedadlı aktyordur. Bəli, harda işləyirsən? Aktyorluğun harda? Filmlərdə çəkilir. Filmlərdə çəkilir. Bəli. Yarışmaya hazırsınız, mən hiss edirəm. Bəli, indi isə gündüz komandasında baş gündüz. Nəzrin. Bəli, Nəzrin xanım, xoş gəlmisiniz. Bəli, çox sağ olun. İki aktrisasınız. Doğulandan aktrisayım. Bəli. Amma teatrda, musiqili teatrda 2 ildir. Ondan evvel gənc tamaşaçılarda işləyirdim, Azrama'da işləyirdim. Hal-hazırda. Maşallah, neçə yaşınız var? 24. 24 yaşında bu qədər teatr dəyişmişsiniz. Maşallah olsun, həqiqətən də. Çox sağ olun. Yaxşıdır. Və ikinci qonağımız da müğənni qonağımızdır. Çox gözəl soyadı var, dayı. Bəli, və gələcəkdə inşallah o ola bilsin ki, hətta kiməsə daydarlıq deyiləsin. Niyə də yox, bəli. İlqar bəy, xoş gəlib, səfa gətirmişsiniz. Xoş gəlib. Görməyinizə çox şadır. İki nəfər aktrisalı oynayacaqsınız. Bu sizə çətin olmayacaq ki. Xeyr, bu əksinə böyük bir zövq verəcək mənə. Əksinə daha da asan da olacaq. Və bizim üçüncü iştirakçımız da Nərmin xanım. Xoş gördük sizi. Xoş gördük. Sizə də can sağlığa gedirik. Siz də təhsildə çalışırsınız. Bəli. Axırıncı qazdığınız neçəyik? Axırıncı oynadığınız rolun adı nədir? Reyhan, 999-cu gecədə. Gültaş xanımla bir yerdə oynayırıq, Hüseyin bəylə bir yerdə oynayırıq. Çox gözəl vokal ifaçısıdır, çox gözəl aktrisadır. Beləliklə, mən belə görürəm ki, bugün belə oyunçular deyil və əməli başı burada mübarizə olacaq. İlk oyunumuz nədir bilmirəm, amma bir onu bilirəm ki, hamımız bugün oyundayıq. Bəli, birinci tur başlasın. Beləliklə, deməli bu oyun çox maraqlı oyundur. Birinci növbədə bu oyunun əsas nədən ibarət olacaq ki, kim gözü bağlı, barmağını bura qoyub, itirmədən bunun ətrafında dönə bilər. Biraz maraqlı olsun. Yox, elə deyil. Əslində oyun yox, narahat olmayın, elə oyun deyil. Bunu bura bağlayacaq. Bura qədər, sona qədər və hər biri bağlandıqca aralarında məsafə qalmamaq şərti ilə komanda şəklində düzlənəcəyik.
növbə itibarıyla hər bağladıqca oyuncu dəyişir. 90 saniyə ərzində kim daha çox bağladı, o da deməli 5 xalı qazanacaq. Siz də bunu bağlayacaqsınız bura. Ən çətin məqam budur ki, hər ikisində. Bu düzgün oturulmadısa, ilişir. Sonra deməyin ki, bunun ağzı, onun ağzı yaxşıdır. İkisi də eylidir. Elədirmi? Hazırıq. Hazırıq. Bağlamış gömrüzdə belə bir şey. Heç var. Ama biz bağlamışdıq. O qədər bağlamışdıq. Hələ bağlığımızı açdırırlar demizdə, bəli. Başladıq. Hə! Stop. Əyləşək, xahiş edirəm. Stop. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Amma biz paçtı bağlamışıq da. Yox, biz danışmışıq ki, nə danışdıq? Bu toxunmayana qədər hesaba alınmır. Hətta baxmayaraq ki... Bir dənə jest qalmışdı, orada saxlanız var. Bir az da tez olsaydı, bu otursaydı, bunu sayacaqdıq. O da gəlib oraya oturmadı. Haqsızlıq eləyə bilmərəm. Ona görə də heç birinə xal verilmir komandaların və heç birinə top sayı qazanmır. Bəli. Amma yaxşı oynadıq. Alqışı. Yaxşı başlamışıq. Oyunun qaydalarına görə heç bir komanda xal qazanmadı. Bu o deməkdir ki, ikinci turda xal qazana biləcəklər və ikinci turda görək nə baş verəcək. Davam edirik. Təşəkkürlər, DJ Pərvin Musa. Bu oyun əslində mən də çox sevirəm. Çünki burada sırf diqqət, bəli, eşitmək, hiss etmək ki, görəsən, udi yoxsa udiyil. Amma maraqlı tərəfi də budur ki, özünə də maraqlı qalır ki, düzmü tapmışam görəsən. Bəli, birinci hansı komanda ilə başlayacaq? Birinci, istəyirəm sizdən başlayaq, sizin komanda ilə. Qayda belədir ki, üçümüz də bu şəkildə dayanacaq. Bir-bir yaxınlaşırıq, bir dəfə götürürük. Götürdüyümüzü yerə qoymuruq artıq. Əvvəl dəyişirik, indi dəyişirik. Qulaq asırıq, tapana qədər. Məsələn, tapdıq ki, bu budur. Səndən sonra gələn oyunçu haradasa birini götürür və fikirləşir ki, yox, bu o deyil, bu odur. Onun arxasına qoydursa, bu oyundan çıxır. Yəni, fikir dəyişdi deməkdir. Hazırsınız? Bu oyuna 10 xal verəcəyik. Tapdığınız hər bir şeydə doğru olan da top sayı olaraq hesaba yazılacaq. 90 saniyə vaxtınız var. Diqqətli oluruq. Sakitçilik, tam sakitçilik ki, biz onu eşidə bilək. Vaxt getdi. Geç. Bəli.
mismarlardır. Eğer ben qovduqlarımı... Qətiyyət danışmaq yoxdur. İstiqamət vermək yoxdur. Özü qərarlaşmalıdır. Vaxt azalır. Vaxtımız azalır. Aha. Nə qədər vaxtımız qalıb? 10 saniyə vaxtımız qalıb. 10 saniyə qalıb. Nəysə, 5 saniyə, 4 saniyə, 3, 2, 1. Əyləşək. Bu artıq dəyişik. Tumu tapa bilmədi ya, kim dedim. Beləliklə, birinci elə buradan başlayaq. Görək bu nədir? Əgər bu doğru olmasa, deməli bu da çıxır, bu da çıxır oyundan. Kim qoymuşdu bunu? Sən. Mən. Makaron dalını arxasına qoymuşdum. Bəli. Tumu idi. Tumu imiş. Bu o deyil. Çox təəssüf. İndi o makaron çıxsa mən ucu. Məraqıdır, görsən bu nədir, həqiqətən də. Bizi tartışan nəsə? Sən qoymuşsun bunu. Bəli. Makaron. Bu da düz deyilmiş, amma bu onsuz ki sayılmırdı. Bu hesabı alır. Məncə bu düzdür. Makaron arxasına deyil. Makaron da çıxdı, hə. Bəli, bu düzdür. Mən qoymuşam. Bəli, bu düzdür. Alqışlar xahiş edirik, bu düzdür. Görək. Səhvdir. Bu əslində budur. Ona görə də bu səhvdir. Bu da qaldı burada. Düzdür. Düzdür. Bu səhvdir. Çünki makaron əməli var. Səhvdir, səhvdir. Bu da səhvdir, bunu da belə qoyuruq. Bəli. Bu təzədir. Gerisi yenilik var. Düzdür. Düzdür. Hər gələnir. Komanda qoyub. Maraqlıdır. Ədə, onu... Məncə, bəli, şey qoymuş, düz. Bu, səhvdir. Bu, düzdür. Mən. Bu, mən qoymuşum. Mən ahayət, bu da səhvdir. Yəqin ki, bəli, bu da səhvdir. Çox təəssüf. Beləliklə, yalnız 4 doğru seçim var. 4 doğru seçim. Sizdə bu 5 olsa, siz 10 xalda qazanacaqsınız 5 topu da. Aydındır mı? Çalışacaq ki, bu 5 olsun. Ən azından 4 olsa, yenə xallar verilməyəcək. Kim başlayacaq birinci? Aha, dayı başlayır. Sonra bibi, sonra bacı. Beləliklə, diqqətli oluruq. Başladıq. Hələ vaxtımız var. Rahat oynaya bilərik. Thank you.
30 saniyemiz var. Baba. 20 saniyemiz var. 10 saniyemiz var. Bak, tamam. Ay Allah. Evet, geldi eyleşek. Eyleşek. Burada artık bu ikisini biz oyundan. Ayda. Bəli, çünkü arkasına koyduklarımız var. Beləliklə şansınız çoxdur. Mən belə hiss edirəm. Sizin şansınız çoxdur. Bəli, məncə çoxdur şansınız. Bu düz deyil. Bu düz deyil. Deməli bu da çıxdı oyundan. Bu da düz deyil. Düzdü de. Yok yok yok, bu nohuddaydı. Aa. He, yaxşı qoyaq bura. Düz deyil. Boşuna mı? Nohudun arkasına koyduk. Bunu kim koyur? Ben. Wow. Düppedir. Heç olmaz. Heç olmaz. Yok, bilmiyor olmaz. Peki dördü çıkacak. İnanmıyorum. Şimdi güp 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 güp. Bəli. Gördü. Bu düz deyil. Düz deyil. Artık sizde 4 tane idi, hə? Aha, bak bu məsələ əsas məsələlərdən biridir. Görək bu. Düzdür. Düzdür. Qaldı ikisi. Oydum. Hə. Mən de elə həyəcanlıyam. Düzdür. Ve nihayet oyunun müqəddəratını həll edəcək həmlər. Eğer bu doğrudursa, o səhv olsa mənim səhvimdir. Yenə xal verilmir, 0-0 qalırıq. Bu doğru olmasa, onlar 10 xalı və 4 topu qazanırlar. Elə mi? Düzdür. Kaş ki o axırıncısı kimi bunu da elə qoyardım belə. Necə gəldi qoyardınız, bəlkə düz olar. Çox təəssüf. Və düzdür. Beləliklə. Məncə verməyək, daha yaxşıdır. Elə 0. Sıfır. Biz bugün işe topda kazanmıyoruz. Daha maraqlı gelir oyunumuz. Üçüncü turda onlar xalq kazanmağa çalışacaklar. Ve eyni oldu. Yaxşı oldu. Yaxşı oldu. Növbəti tur görək nə baş verəcək. Teşekkürler DJ Pervin Musa. Böyle bu oyunumuzda bir nefer oturur, iki nefer ona gösterdiğim sözleri artikülasyonla demeye çalışır ama sesli, bağırmadan normal danışıqla diyecek. Siz yani, oynayacaksınız yani, birinci. Ha, ona göre daha çok buraya müracaat edelim. Kim oturacak? 90 saniye vakt gitti. Cem. Əsa. Ərzaq. Yay. Yay. Asta. Asta. Asa. Bərk. Maşın. Bərk. Dana. Da na. Dana. Da. Köke. Köke. Çolka. Çolpa. Ezgi. Encil. Ezgi. Erik.
Da yaz. Da yaz. Mi ras. Mi ras. Pirajki. Do mi no. Do mi no. Domino. Хазина. Хазина. Предложение, Ирин. Джем. Джем. Vakt tamamdı. Bəli, vakt tamamdı. Teşekkürler, teşekkürler. Cem, Cem, Cem. Ha, yalnız dedi, ama marağıdır ki, marağıdır ki. O dedi, bu sözü tapacak, orada dana sözünü tapacak. Baku Electronics deyir ki, Ramazanda möcüzə var. 30 aprel'e dek Baku Elektronikse giderek xüsusi Ramazan təkliflərindən yararlana bilərsiniz. Bütün məişət texnikası, TV ve kondisionerlər komissiyasız, İlkin ödənişsiz, faizsiz, 18 ay hissəli ödənişlə. Smart saat, aksesuarlar, ilkin ödənişsiz, faizsiz, 18 ay hissəli ödənişlə. Notebook, transport, ilkin ödənişsiz, faizsiz, 15 ay hissəli ödənişlə. Smartphone, planşet və bütün Apple məhsulları ilkin ödənişsiz, faizsiz, 12 ay hissəli ödənişlə. Mebel və ev əşyaları ilkin ödənişsiz, faizsiz, komissiyasız 24 ay hissəli ödənişlə. Nəqd alışda isə 50% dək endirin sizin yolunuzu gözləyir. Ətraflı məlumat üçün 143-ə və ya Baku Elektronik.az saytına müraciət edə bilərsiniz. Baku Elektronik. Baku Elektronik'sin sponsorluğu ilə axşamın oyunu reklamlardan sonra davam edəcək. Dəyərli sponsorumuz Baku Elektronik'sə dərin təşəkkürlərimizi bildiririk. Baku Electronics deyir ki, Ramazanda möcüzə var. 30 aprel'e dek Baku Electronics Home'a gedərək, xüsusi Ramazan təkliflərindən yararlana bilərsiniz. Nəqd almaq istəsəz, düz 50% dek indirim var. Yox, mən aylara bölüb ödəmək istəyirəm desəniz, onda 24 aya dek ilkin ödənişsiz, faizsiz, komissiyasız, bax bu şərtlərlə istədiyiniz məhsulu evinizə gətirə bilərsiniz. Ətraflı məlumat üçün 143-ə və yaxud da Baku Elektronik.az saytına daxil olmağınız kifayətdir. Təşəkkürlər, Baku Elektronik. Baku Elektronik'sin sponsorluğu ilə axşamın oyunu reklamlardan sonra davam edir. Belə ilə iki söz tapmışsınız. Çalışacaqsınız ki, edə edəsiniz ki, elə edəsiniz ki, onlar iki sözdən artıq tapmasınlar, dualarınızla köməkləyin. Ötürün, mənfi enerjinizi ötürərsiniz. Siz də çalışacaqsınız ki, bu ən azı üç söz olsun ki, 10 xal verəcəyik və üç sözdə üç top olacaq. Şiş, şiş. Bir dəfə, iki dəfə deyil, vəssalam, bəli. Səs, səs. Dam. Kitab. Dam. Dam. Tap. Yok yok yok. Bir defa değil. İki defa değil. Bir de. Kama. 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 Kam. Bolu kamdır. La. Le. La. Nar. Stop. Gönderi. Guba. Guba. Daha indi onu bilmem. Teze. Teze. Kete. Kural sözlerin hamısını yeni göz. Paris. Paris. Yes. Aslan. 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 Kuralın dediklerini başa düşmürəm. Çünkü eyni göster. Kışkırma, kışkırma. Qüsur. Quzu. Qüsur. Qüsur. Tamaşa. Tamaşa. Katibə. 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 Şiş. Şiş. Dam. Dam. Çərəm çıxdı. Xama. Xama. Zambaq. Stop. Vaxta bandı. Təşəkkürlər. Əlaydı. Xama. Belə 6 söz. 10 xal qazandınız. 6 da top sayı var. Davam edirik və növbəti turda çalışacaq ki,
Mən bilirəm, mən sizin də hörmət edirsiniz, güzəşlə oynuyorsunuz. Yaxşı deyil, bizdən indi... Fora deyil. Hə, olmasın. Rahat oynayın. Rahat oynayın, problem deyil. Növbət otur. Təşəkkürlərimizi bildiririk və mahnıları çox sevirsiniz, hiss edirəm. Bəli. Hər mahnıya oynuyorsunuz, rəqs edirsiniz. Çətin ailə qurunca, narahat olun. Sonra oynamağa vaxtınız olmayacaq. Bəli. Uşaqlar oynayacaq. Gözün qabanda görürük, ailəlilər də oynayır. Hə? Özü necə? Özü necə oynayır? Sən ona arxayın ol, bələ gəl. Bəli. Ola bilər. Beləliklə. Biz davam edirik, mahnılar testləşdirilmiş şəkildə səslənəcək. Biz bilməliyik ki, bu hansı mahnıdır. Bildimsə, düyməni basıram, deyirəm ki, bu plan mahnıdır. Müğənninin adı, bəstəkarın adı bizə önəmli deyil. Birinci növbədə mahnı hansı mahnıdır? Əgər mahnının adını bilmiriksə, heç olmasa oradan hansısa kəlmələr, sözlər zümzümə etməliyik. Növbə itibarilə oynayacaq. Hər kəs özünə rəqib seçə bilər qarşı komandadan. Birinci mahnı səslənsin. Çiçək, çiçək. Ah, çiçəyim. O deyil. Əla, əyləşək, təşəkkürlər. Süper, süper. Bu özü tapmadı, bədəni tapdı mahnı. Çiçək, ah, çiçək. Bədən tapıb, özü tapmıyor. Çünki o qədər rəqsəyir ki, mahnını özü diktə edir. Deməli belə, indi isə siz yarışacaqsınız. 1-0. Diqqətli olun, mahnı səslənsin. Yaraman yar, dünya mənə dar. Verin görək. Yaraman yar, dünya mənə dar. Yaraman yar, nə qədər olur. Super, təşəkkürlər, təşəkkürlər. Nə oldu, nərm? Sizə qalma. Fərqi var, mən tapdım, Gülsəşəm. Fərqi yoxdur, onda uzmanın da fərqi yoxdur, deyil mi? Yox, bizə qərək. Yaxşı. Beləliklə, onda baxın, sizin bir komandanızın iştirakçısı yutaca işləyir. Baxın, yəni hədiyəsiz qalacaqsınız, baxın nəyə, kimə görə. Beləliklə, 1-1 mahnı. Adili dili, adili dili, adili dili, dilavər. Adili dili, adili dili, dilavər. Verin görə. Adili dili, adili dili, adili dili, dilavər. Bəli, hesab 2-1. Bəli, 2-1. Bütün ümidimiz sizədir. Bu komandanın bütün ümidi. Bunu bilirlər yəni. Bütün ümidi sənədir. Ona görə mən Turalı seçmişdim də birinci. Hə. O da Turalı seçdiyi üçün qalib gəlir də. Ora verirəm də. Elə çıxdı, elə çıxdı. Deməli, diqqətli olun, hesab 2-1-dir. Mahnı. Stop, bir dəqiqə. İşləmədə. İşlədi. Yandı, narahat olma. Yandı. Sən oran basan haran yanmağı görürsən, yox. Hadi Tural görürsən. Doldur ürəyimi. Yes, odur. Doldur ürəyimi. Yes, odur. Odur mu? Odur. Doldur ürəyimi. Ürəyimi. Ürəyim sevda şərabın. Eh. Ham elə başlayır, sonra axırdı. Nə dolduran var, nə yandıran. Amma başlayanda hamı həm dolduran olur, həm də yandıran. Davam edirik. 3 1. Əgər sən yenə də Gürtaca görə oynayacaqsınızsa, hindən verək xalı, oturaq. O zaten bütün mahnıları bilir, yəni Gürtaca oynamaq burada mümkün deyil. Yox, əsas oyun üçün oynamaq lazımdır. Bəli. Hazırıq. Mahnı. Sus. 1 2 Yoxdur. Var bax. Daroga. Na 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 na. Daroga. Bəli, Daroga mahnısı ver. Ver mahnını. Daroga. 4 1 Görüyüm səni, kocacığım.
Mahnı. Ay doy. Ver görek. Gel hadi. Öz Hüseyin Hamamoğlu. Bəli, doğrudur. 4-2. 4-2. Bu mahnı özü tamaşada oxuyur. Sadəcə siz elə versiyasını verdiniz ki. Bəli, biz özümüz tezləşdiririk axı. Mahnı normal şəkildə getmir. Əvvəlində də bir qəşəng vokaliz getdi. Hə, nə edəyik? Biz tezləşəndə elə çıxır orada. Texnik elə çıxır. Gəl Tural. Belə ilə 4-2. Hazırıq mı? Turalcım. Diqqət. Mahnı. Yox, bilmədilər. Mahnını ver. Ay qara gilə. Bir ömür yol gəldim dolanıb dolanan. Dilim susan oldu ay qara gilə. Keçin yerinizə, keçin. Keçin yerinizə. Qara gilə. Beləliklə, bəli, bəli, alınmadı. Demək 4-2 qaldı hesab. Davam edirik. Ay, travma. 4-3 olmalıdır, sonra da axırıncı 4-4 olmalıdır. Bu olmaz ya böyle. Mahnım. O ne böyle be? Da. Bu mahlana böyle bir sen diyorsun. Evet, evet. Hansı mahnıydı? Я знаю точно, невозможно, невозможно. Да? Да. Посмотрим. Сейчас посмотрим. Teşekkürler. Beləliklə 4-3. Hesab 4-4 ola bilər. 4-4 ola bilər. Elə isə mahnı səslənsin. Bilmirsən sən? Sənsən. Ha? Sənsən. Sənsən, sən. Sənsən. Hə, hə, sakit ol, Nərmin. Sakit deməyin, xahiş edirəm. Nə mahnısıdır? Sənsən sözü eşitmə. Hə, 1-2-3. Var mı sənsən? Var mı bu versiyamız? Sarı sarı. Sarı sarı. Ver görev mahnını. Sarı sarı. Kimin yarı? En güzeli. Benim sarı. O bildiğini siz yaddan çıxartdı. Siz arxadakı reaksiyamızı gördünüz, neylədiniz? Hiç özünüzü kənardan gördünüz, adam tapmışdı. Bilirdi nədir, nə tən çığırdı, su yadından çıxartdı. Bilmirdi, bilmirdi adam. Adama mən burdan söylədim də eşitmədi. Geçen saçdırdın. Tural. Sonuncu mahnı. Hədəyiniz, olsun ki olar. Tural nə olar? Sonuncu mahnı. Tapana 5 hal verəcək bir dəfəyə. Nədən baxır oradan mənə? Orada, nə yaxşı. Hazırıq. Sonuncu mahnı deyil. Hələ var mahnı, hə, var. Var? Var, hə, rahat oynayın. Buyurun. Mahnı. Uzun ince bir yoldayım. Tural, Tural, Tural bas birinci. Daha tez oldu. Uzun ince bir yoldadır kişi. Bəli. Ver mahnını. Yanıyorum. Uzun ince bir yoldayım. Bəli. Beləliklə bu turda 6-3 hesabıyla bu turda uduzdunuz. Və bayaq neçə 6 söz tapmışdınız? 6 söz. Bu da 6, 12 topunuz var. Neçə xal olmuşdu bayaq? 10 xal. Bu oyuna görə də 15 xal verildi. 25 xalınız var. Sizdə isə bu rəqəmlər hələ ki 0-da. Hamımız qalib gəldiyimiz hədiyəni nəzdinə cehiz alacaq. Narahat olma nəzdin. Məncə yetməyəcək, cehizi çoxdur. Biz verdiyimizdə cehiz aldım. Siz onu da hər həftə çağırırsınız. Sizi də çağırarım toyuma. Cehizi yığa bilərik. Cehiz əvəzlə, əvəzlə. Beləliklə, biz indi davam edirik. Xahiş edirəm, çalışmaq xalq qazanmaq biraz maraqlı olsun. Çalışırıq da. Biz çalışırıq da. Az çalışırsınız. Çox çalışmaq lazımdır. Təkcə bədənlə deyil. Başla çalışmaq lazımdır, bəli. Davam edirik, növbəti tur. Evlənəcəyiniz insan da sizin kimi qaynayır, belə. Kim? İnsan? Həyat yoldaşını deyil. Ərə gedəcəyiniz insan. Yox.
Yaxşı qaynamış. Bir qaynasa o bizi köpüyünü alır. Yoxsa partiya yardım. O köpüyünü alacaq ancaq bir qaynır. Beləliklə, biz davam edəcəyik. Necə? Oyunumuzla. Oyunumuzla, siz bilirsiniz bu nə oyundur. Sizə də bir balaca anladım. Oyun budur ki, yenə sözlər söyləyəcək. Sinonim sözlərlə oxuduğumuz sözləri tapmağa kömək edəcəyik. Sinonim sözlərlə. Tapan insan gəlir, o bizi gedib dəyişməklə. Bu isə bu vaxt ərzində yavaş-yavaş enir aşağı. Bu endikcə bizim də danışmaq limitimiz bitir. Aşağı enir və sonda da bitir. Aydındır. İndi ilk olaraq gördüyünüz axşam komandası oynayacaq və hər şey sizə daha bəlli olacaq. Hazırıq. Vaxtı bildirən amil buradadır. Başladıq. Yazın ikinci adı nədir? Yurdumuza bahar. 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 Bahar, bahar. Bahar. Oradan gəlirik. O yandan gəlirik. Yox, yox, tez. Mənim göstərmirik. Əllər yoxdur axı. Dedik axı əllər yoxdur. Tez. Qızın yanında nə olur? Oğlan. Yox. Yar. Yar. Yox. Sevgili. Yox. Həyat yolu. Həm söhbət. Dost. Bir az daha yaxın. Rəfiqə. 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 Tez. Yox, oradan gəlirik, buradan gəlirik. Tez olsun. Tez. Uçur göydə. Quş. Quşdur. Quş. Sərçə. Göyərçin, qarğa, qartal. Yox, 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 yox. Nə? Göyərçin. Mahnı da var, Ay, uçan quşlar. Yox, yox, o mahnıya... Quşa yox, o mahnı var. Mən bilməm, nə mahnı? Pas. Pas, getməyin, pas döyür, qalırıq. Qalırıq, burada, davam edirik. Buradan gedəcəyik. Tez ol. Maydan əvvəlki ay. Apre. Gəl bura, gəl bura, bu yana gəl, o yana gəl. Baldan başla, arını nəyə olur, arını nəyə? Tətək. Tətək, oradan getməyik, buradan gedirik. Yox, yox, yox. Tez. Yazır. Şair. Şair, gəl. Buradan gedirik, buradan gedirik. Nəysə qaç. Girəcəklər bizim. Unu neynirik? Yoğururuq. Unu neynirik? Təmizləmək üçün. Nəylə neynirik? Ələkdən keçirik. Yox, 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 sözdür mən. Ələk, ələk. Ələk, buradan gedirik. Tez ol. İnsan önündə hara gedir? Qəbir. Qəbir. Tez. Partlayır, dağın üstündə olur. Vulkan. Düzdür. Gözümüzə nə taxırıq? Eynək. Düzdür. Tapan gəlsin, tapan gəlir. Tapan, kim tapdı? Əlimdə daşıyıram. Eynək kimdidir? Əlimdə daşıyıram. Eynək kimdidir? Əlimdə olur. Eynək kimdidir? Tez ol. Eynək deyən gəlməli. Keç. Əldə olur. Çanta. Qaz, obrusu nədir daxı? Ördək. Tapan gəlir, sən gəlməyirsən. Tapan gəlir. Tez ol. Pul verirlər, neynən verirlər? Kəsir. Yox, bankda, neynən verirlər? Kredit. Neynən verirlər? Pul da çıxırlar sizlə. Maşın üstündə. Faiz. Ay, sağ ol. Öldüm ki, dayı. Qan, hardan axır, qan? Hardan axır, qan? Venadan. Damardan. Damardan döyür. Damar, gəl. Damar, get, tez ol. Damar, ay Allah. Tez ol. Otdur, təravətli. Tərabətlidir. Tək otu. Yox. Vaxtamandı. Vaxtamandı. Təşəkkürlər. Diqqət, beləliklə başladıq. Yağın əli söz etmir. Kürəyin. Kürəyin deyil. Gözü takın, göğüs deyil. Qayıt dalaq. Düz başa salmırsınız. Görmürsünüz söz. Burada nə yazılıb? Körək. Körək. Bəli. Xahiş edirəm. Gəlin. Yox, gəl. Yox, olmaz, gəl. Xahiş edirəm. Baxın, söz necə yazıb, onu tapsınlar. Pas. Əlinə göstərdim. Pas. Vururlar, adama vurursan. İstələyəcək. Yox, adama nə vurursan. Şillər. Yox, yaxın dostlar. Yumruq. Pis adam sənə neyə nədir? Nə vurdu sənə? Söz vurdu. Yox. Üzvə vurdu. Yox. Yalan danışdı. Nə olur, sonra. Sənə dostlar sənə neyə nədir? Sonra. Nə vurdu? Zərbə vurdu. Açsın. Zərbə vurdu yox, zərbə. Sözü tapırıq. Xahiş edirəm, sözü tapaq. Bu test üçün ama. Çox yemək istəyəndə. Ac. Acmaq. Acanda nə gəlir adama acanda? İştah, gəl. Yapışıcım. Təmizləyirsən, onu kiməndə? Vanna. Pemzayla. Vanna. Yox, təmizləyirsən. Sənin üstündədir, bədənindədir. Kirk. Pemzayla təmizləyirsən. Kir. Yox. Ayaqqabı giyinir səni. Ayaqqabının altında. Daban. Ay Allah.
Tez olun. İki dövlət barışanda nə olur arasında? Barışlıq. Yox. Dostluq, dostluq. Sül. Sül, gəl. Tez ol, bax, var elə. Bizlər. Niyə bu? Tez. Frit, nədir? Kartoşka. Kartoşka, kartof. Gəl. Hə. Pas. Tez. Oh. Pas, başa düşməyəcək. Nərmanov gəncliyi 28. Stansiyası, stansiya. Nə stansiyası? Metro. Kebab var, sonra nə var? Lüvə. Lüvə. Kebab var və sonra nə var? Nə qopdu? Qopdu. Ürəyim. Yox. Kley. Yox. Qopdu da. Mən bir şey elədim, qiyamət qopdu. Sonra nə qopdu? Qiyamət, sonra. Qırğın. Yox. Dava. Tez. Şey, elə. Mən. Tez elə. Nə qopdu? Mən kim qopdu? Başqa sözünə. Pas, rəng, rəng, ax. Qara, qara, qara. Təşəkkürlər, təşəkkürlər. Nə qopdu? Nə qopdu? Sirqan. Tufan. Fırtına, tufan. Deməli belə, 1, 2, 3, 4, 5, 6. Yəni, məsələn, 9 söz tapdıq. Ancaq burnumu görürdüm. Biz davam edirik. Son oyunumuz qalır. Bizim ümidimiz yoxdur artıq, deyəsə. Bəli, neçə xalımız oldu? 45 xalları var. Elə deyilmi? 45 xal və top sayı da nə qədər idi? 12 idi, mən bilən, yoxsa? 25 dənə top oldu, 45. Bu bizim son oyunumuzdur bundan sonraki. Məncə bu son oyuna ehtiyac qalmır. Çünki, yəni, qalib olsanız da... Qalib hal verirsənə... Yox, qalib olsanız da, yəni, bu oyunu utsanız da ümumi hesabda keçə bilmirsiniz. Ona görə gəl, oxuyaq, oynayaq. Ona görə də təsəllü üçün mahnıya qulaq asarıq, oxuyarıq, özümüz üçün oynayarıq və sağollaşarıq ki, gələn dəfə gələndə, gələndə daha yaxşı hazırlaşaq ki, bu da bilək. Beləliklə, son oyunumuzu... Rədd etdik. Nəyə görə rədd etdik? Çünki son oyunda artıq 45 xalları var. Son oyunda biz 45 xal verə bilmərik deyəndə onlara qarşı haqsızlıq olar. Biz sonda alqışlayırıq hər birimizi. Və indi isə əlbəttə ki, qalib olan komanda hədiyyəsini alacaq. Üstəlik, təsəllər deyə də verəcək sizə. Və qalib olan komanda hər biri 50 manat dəyərində kupon qazanır. Mənim artıq bir neçə dənə oradan əşyalarım var. Nə gözəl. İndi də verilişdən sonra gedib nəzrinə tava seçəcək. Bəli. Əsas odur. Nəzri yığacaq. Bəli, amma o tavanı elə seçin ki, yəni hər baxımdan istifadə eləmək olsun. Bəli. Belə ilə, bu sizin kuponlarınız Baku Elektronikdən. Və bizim milli parfümümüz olan İdə, son zamanlar həqiqətən də tam dəyişmiş, yeniləşmiş bir şəkildə yeni ətirlər, yeni sevdiyimiz qoxular. Bu da sizə... Təşəkkürlər, əl oyunudur. Əslində, çox istəyərdim ki... Xal qazanası son oyunumuzda olsun, çünki oyuncu kimi çox maraqlıydınız, mübarizəniz çox maraqlıydı. Siz uduzmuş sayılmırsınız, çünki uduzan o insandır ki, ümumiyyətlə, mübarizəyə qatılmır. Amma mübarizəyə qatılıb qalibiyyət əldə etmiriksə, bu o demək deyil ki, biz uduzmuşuq, bu o demək deyil ki, biz nəsə öyrəndik və nəsə nəticə çıxartdıq. Və indi isə sonda varmı bizdə? Var. Bəli, eləmi? Bəli. Bəli, onlar həmişə qonaq gedəndə də əli dolu gedirlər.
Tabii.